Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Azerbaycan'a səfəri başlayıb. Erdoğan yeni prezidentlik müddətində ilk səfərini həyata keçirmək üçün tur təyyarəsi ilə saat 10:10-da Əsənboğa havalimanından Azerbaycan istiqamətində yola düşüb. Axaraz xəbər verir ki, havalimanında Erdoğanı Türkiye Böyük Millet Məclisinin müvəqqəti sədri Durmuş Yılmaz, prezident müavini Fuad Oktay, Ankara valisi Ercan Topaca və digər rəsmilər yola salıb. Türkiye Prezidentini Heydər Əliyev Havalimanında Başnazirin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Xələf Xələfov, Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim, Türkiyənin Azərbaycandakı səfiri Ərkan Özoral və digər rəsmi şəxslər qarşılayıb. Bakı səfərinin ardından Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Şimali Kipr Türk Respublikasına gedəcək.